Salam dostlar, axşamınız xeyir. Dostlar, mən bugün Polad Aslanovun həbsxanada qarşılaşdığı təzyiqlə bağlı, saxlanma şəraitinin bərbad vəziyyəti ilə bağlı ictimaiyyətə artıq müəyyən qədər məlumat verdim, post paylaşmışdım. Bir neçə gün öncə mətbuatda da çıxdı bu məsələ. Və bununla bağlı mən məcbur oldum canlı açmağa və məlumat verməyə. Polad Aslanov 2019-cu ilin iyun ayının 12-sində saxlanılıb, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən jurnalist fəaliyyətinə görə şərhlənərək həbs olunub, 7 ay yarım istintaq aparılıb və 2019-cu ilin fevral ayının 3-ündən məhkəmə prosesi keçirilib. Məhkəmə prosesində Dövlət Təhlükəsizlik Xidməti məhkəməyə hər hansı bir fakt təqdim edə bilməyib və Polad Aslanovun cinayət əməlini sübuta yetirə bilmədilər və buna baxmayaraq MTNÇ keçmiş Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşı və hal-hazırda Bakı Ağır Cinayətlər Məhkəməsində hakim vəzifəsini icra edən hakim Faiq Qəniyev Polad Aslanova heç bir fakt sübut olmadan hökm oxudu və Aslanov 16 il müddətinə azadlıqdan məhrum edildi. Və Polad Aslanov, üzr istəyirəm. Polad Aslanov azadlıqdan 16 il azadlıqdan məhrum olundu və biz həbs qəti imkan tədbirindən apellyasiya şikayəti verildik, amma buna baxmayaraq apellyasiya şikayətimizdə təmin olunmadı və vəkil Elçin Sadıqovun çoxsaylı vəsadətlərinə baxmayaraq heç bir vəsadət təmin olunmadı və fevral ayının 15-də apellyasiya məhkəməsi qərarı qüvvədə saxladı və ayın 17-si günü Polad Aslanovu göndərdilər bir saylı cəza çəkmə müəssisəsinə. Və Polad Aslanov fevral ayının 1-dən azlıq aksiyasına başlamışdı bildiyiniz kimi və mən bununla bağlı ictimaiyyətə də məlumat vermişdim. Hər kəsin xəbəri vardı və 30 gün azlıq aksiyasını davam etdirdi. Azlıq aksiyasının 30-cu günündə o anasının, evladının tələblərinə, xahişlərini nəzərə alaraq və səhhətində yaranan problemlərə nəzərə alaraq azlıq aksiyasını dayandırdı. Və mart ayının ikisi azlıq aksiyasını dayandırdı. Mart ayının 4-ün 6-sına qədər azlıqdan 4 gün sonra 6-sında onu özünün heç bir razılığı olmadan, ərizəsi olmadan tibb məntəqəsindən, halbuki həmin tibb məntəqəsinə də köçürmürdülər, mənim etiraz aksiyamdan sonra köçürdülər. 6-sı günü martın 6-sında onu kameraya köçürüblər və 18 nəfər demək işidə işləməkdə ittiham olunan, təqsirli bilinən şəxslərlə birlikdə saxlanılır. Özü ilə birlikdə 18 nəfərdir. 18 nəfərlik kamerada saxlanılır və onların hər biri Vəhabidirlər və bunu özləri, yəni o təriqətə xidmət edirlər və bunu qəsdən özləri ora salıblar ki, orada Polad Aslanova qarşı hər hansı bir təzyiq yaransın, orada qarşıdurma yaradırlar. Və eyni zamanda cəza çəkmə müəssisəsində məlumat yayılıb ki, guya ki Polad Aslanov 2-ci Qarabağ döyüşü zamanı, müharibəsi zamanı Tovuza gedib, Tovuzdan məlumatları öyrənib, əldə edib məlumatlar və İrana göndərib və İran da Ermənistana verib. Bundan da bizim ərazimizə döyüşün gedişatına müəyyən zərbələr vurulub. Halbuki Polad Aslanov 12 iyun 2019-cu ildə saxlanılıb, yəni Vətən müharibəsi başlamamışdan bir il qabaq həbs olunubdu və döyüş vaxtı, müharibə vaxtı Polad Aslanov bir saylı Kürdəxana istintaq tədrisxanasında saxlanılırdı. Və bundan sonra Polad Aslanov isə onlara bildirib ki, bu ölkədə mənim hər hansı bir məlumatı verməyimə nə Ermənistanın, nə də İranın ehtiyacı yoxdur. Bu ölkədə babaları, ataları erməni olanlar o qədər məlumatlar ötürür ki, bizə elə bir məlumatların ötürülməsi nə bizə lazım deyil. Nə də ki, bizə saxlamayıblar elə bir məlumatın ötürməyi. Ən böyük məlumat ötürənlərin biri Nəcməddin Sadıqovdur. Elə həbs edə bilirsinizsə, tuta bilirsinizsə Nəcməddin Sadıqovu həbs edin. Bu ölkənin ən birinci düşmənlərindən biri Nəcməddin Sadıqovdur. Və Polad Aslanovu orada 18 nəfərlik kamerada saxlanılır və sonradan Polad Aslanova məlum olub ki, saxlanılan özündən və digər bir məhbusdan başqa saxlanılan məhbusların hər birində
vərəm, üzr istəyirəm, sifit və hepatit xəstələridir, yoluxucu xəstəliklərin daşıyıcılarıdır və Polad Aslanovu qəsdən elə bir kamerada saxlayırlar və nəzərə alsaq ki, Polad Aslanov 30 gün aclıq edib və ona heç bir tibbi yardım olunmadı, müalicə olunmadı, iki sistem qoşuldu. O da mənim ombudsman aparatına çoxsaylı müraciətlərimdən sonra ona iki sistem qoşuldu və Polad Aslanov qan aclığı, həmin zaman onun çox qan azlığı vardı, o hərəkət eləyə bilmirdi, baş gicəlləmələri olurdu və onun ümumiyyətlə qan azlığından hər zaman əziyyət çəkib. Ümumiyyəti nəzərə alın, 30 gün bu insan azlıq edibdir, onun ümumiyyəti zəifdir, qan azlığı var və 42 kilogram çəkiylə hepatit xəstəsi, spit xəstəsi, vərəm xəstələrinin olduğu kameraya göndərilir və birbaşa bunun, bu elə belə düşünülmüş bir addımdır, bu elə belə adlım deyil. Kim ki deyir ki, Azərbaycanda ölüm hökmü ləğv olunub və mən onun dediyini burada hal-hazırda canlı yayında əyani sürətdə onun yanlış fikirdə olduğunu göstərirəm ki, Azərbaycanda ölüm hökmü ləğv olunmuyub. Azərbaycanda ölüm hökmü var və bu ölüm bu günləri mənim həyat yoldaşımı ölümə məhkum edən bu ölkənin rəhbəridir, bu ölkənin başçısıdır. Əgər belə olmasaydı, Polad Aslanovu xəstələrlə, yolxucu xəstələrlə bir otaqda saxlamazdılar. Əgər belə olmasaydı, Polad Aslanovu digər orada kamera, başqa kameralar yoxdurmu? Başqa cəza çək, başqa otaqlar deyim, başqa bölüklər yoxdurmu? Niyə iminli Polad Aslanovu yolxucu xəstəliklərin olduğu, tuğyan etdiyi bir kameraya salıblar. Polad mənlə danışanda bildirdi ki, mən səhər yuxudan oyananda həmin kameradan çıxıram, bir də gecə ancaq yatmağa gəlirəm və çox maksimum sürətdə, maksimum dərəcədə mən onlardan təmasdan, onlardan bir yerdə olmaqdan demək uzaq dururam. Eyni zamanda Polad Aslanova orada kim Polad Aslanovla əlaqə saxlayır, onunla söhbət edir və həmin şəxslər çağırılır, onlardan sorğu-sual olunur. Onlara təzyiq göstərilir və onlar bir daha Polad Aslanova yaxın gəlmirlər. Eyni zamanda Poladla birlikdə digər bir məhbusu da, onu münasibət quran digər bir məhbusu da karsirə salmışdılar. Və Polada da bir vasitələrlə də məlumat vermişlər ki, yəni sənə görə karsirə salınıbdır həmin məhbusda. Yəni, həbs etmişsiniz. Həbs etdiyiniz bu yana qal, bir yana. Hətta həbsxanada belə bu insandan əl çəkmişsiniz. Mən başa düşmürəm, İlham Əliyev mənim həyat yoldaşıma nə verib ki, ondan ala bilmir. Nəyə görə bu süni problemləri yaradır? Nəyə görə bu problemləri biz yaşamalıyıq? Biz özü həbsxanada o zülümləri çəkir, biz də bu günləri evimizdə rahat belə otura bilmirik. Nəyə görə, nə səbəbə bu problemləri, süni problemləri yaradır? Nə istəyirsən İlham Əliyev, nə istəyirsən? Nə vermişsən sən, siz bu xalqa? Polada hər kəsə məlumdur. Hər kəsə məlumdur ki, həbsxanada məhbuslar ailə hesabına saxlanılır. Kommunal xidmətlər, hamam çimmək, üzr istəyirəm, hamam otağına getmək pulundan, adi telefon, əgər dustaq evə zəng vura bilmirsə, ev telefonu yoxdursa və yaxud da ki, ailəsi evdə yoxdursa, əl telefonuna adi belə bir vızıv atmağa bir manat. Bir manat pul alırlar. Heç olmasa o gün mənim həyat yoldaşımına da qarşı gəlib ki, bizim bütün sovqatlar, hər bir şey ailədən gəlir, heç olmasa çörəyi belə düzgün bişirin ki, biz onu yeyə bilək. Orada çörəyi belə yemək olmur. Yəni, bütün həbsxana başdan ayağa korrupsiyadır. Bu bir qırağa. Orada belə məhbusları imkan vermirlər ki, heç olmasa ailədən gələn o qidanı belə düzgün yesin, orada sakit günlü, necə deyim, günlü keçirsin. Buna belə imkan yaratmırlar, buna belə şərait yaratmırlar. Və biz Polad Aslanova çöldən orada xəşlik üçün, yəni bu çərdəki o alacaq pullara görə biz hər hansı bir miqdarda, məbləğdə pul veririksə, qəsnən həbsxana rəisi Emin Həsənov adamları salır, özünün dırnaqarası məhbuslarını belə salır Polad Aslanovun üstünə və başlayırlar Polad Aslanovdan pul tələb eləmək ki, bizə pul ver, pul verməlisən. Yəni süyünü, bu qarşıdurmanı, bu problemi yaradır ki, orada Poladı necə deyim, karsirə salmaq üçün, müəyyən cəza tətbiq etmək üçün süyünlü şəkildə bunun hamısını həbsxana rəhbərliyi Emin Həsənov edir. Və Emin Həsənov da bunu öz başına etmir. Buradan Penitensiyar Xidmətin rəisinə səslənirəm, Ceyhun Həsənova səslənirəm. Buradan Fikrət Məmmədova səslənirəm, Ədliyyə Naziri. Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə səslənirəm. Ölkə başçısı İlham Əliyevə səslənirəm. Bəsdir, yığışdırın bu. Yığışdırın bu özbaşınalığı. İlham Əliyev, sizin təyin etdiyiniz məmurlardır ki, bizi
Amerika səfirliyinin qarşısına çıxardır. Siz ölkə başçısı bizi məcbur edirsiniz ki, biz Amerika səfirliyinin qarşısına çıxaq. Şəxsən mənim Amerika səfirliyinin qarşısına çıxmağım sizi çox narahat edib. Hətta mənə mesajlar da göndərirsiniz ki, Amerika səfirliyinin qarşısına niyə çıxdınız? Avropa İttifaqının qarşısına niyə gedirsiniz? Niyə aksiya edirsiniz? Mən vətəndaşı bugün bu aksiyalara məcbur eləyən siz ölkə başçısı və sizin təyin elədiyiniz məmurlardır. Sizin təyin elədiyiniz rüşvətxor, korrupsiyanın içində batan məmurlarınızdır ki, biz vətəndaşı məcbur edirsiniz. Mən bugün hara müraciət edirəmsə deyirlər pandemiyada mən sizi qəbul edə bilmərəm. Amma mən evimdə oturub Amerika səfirliyinin köməkçisiylə, səfirin köməkçisiylə mən onlayn məni qəbul edir, mənim problemimi dinləyir. Mən Avropa İttifaqında qəbulda oluram, Almaniya səfirliyində qəbulda oluram. Necə olur ki, xarici ölkənin mənim ölkəmdəki nümayəndəlikləri məni qəbul edir, mənim problemimi dinləyə bilir, amma mənim ölkəmin məmurları məni qəbul edə bilmir. Dövlət orqanları məni qəbul edə bilmir. Niyə qəbul edə bilmir? Çünki mənim qarşıma çıxacaq onlarda hər hansı bir fakt, sübut və yaxud da ki, gətirəcək bəhanələrlə bilirlər ki, məni aldada bilməyəcəklər. Bilirlər ki, o bəhanələri mənə keçməyəcək. Ona görə də məni qəbul etmirlər. Necə olur ki, beynəlxalq təşkilatlar Polad Aslanovun siyasi məhbus olduğunu bilir, siyasi məhbus siyahısına salır. ABŞ Dövlət Departamenti Polad Aslanovun həbsdən azad olunması ilə bağlı bəyanatla çıxış etdi və 2 gün öncə Amerika ABŞ Dövlət Departamentinin dünyada insan hüquqlarının vəziyyəti ilə bağlı onların illik hesabatı oldu. Həmin hesabatın Azərbaycanla bağlı hissəsində Polad Aslanovun da adı yer alıbdır və Polad Aslanovun həbsinin jurnalist fəaliyyəti ilə bağlı olduğu qeyd olunubdur. Necə olur ki, ABŞ Dövlət Departamenti Polad Aslanovun həbsini bildi, ona qarşı gəlir, azadlığını sizdən tələb edir, amma siz karsız eşitmirsiniz. Bəs deyirdiniz ki, çıxın sosial şəbəkələr vasitəsilə, məktublar vasitəsilə bizə siqnal verin. Neyinək? Bundan artıq necə siqnal verək ölkə başçısı? Sizə nə qədər siqnal verək? Həbs etmişsiniz, 16 il azadlıqdan məhrum etmişsiniz. Nəyə görə? Sərhəddə rüşvət, korrupsiya, monopoliya ilə məşğul olan Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarını ifşa etdiyinə görə. İfşa etdiyinə görə. Hər il ölkədən İrana, eləcə də İraqa, Kərbəla ziyarətinə milyonlarla insan gedir, minlərlə insan gedir. Hər bir insandan, Kərbəlaya gedən insandan, hər bir zəvvardan 20 dollar, Məşədə gedən hər bir zəvvardan 10 dollar rüşvət alınırdı sərhəddə. Əvvəlcə bu rüşvət MTN dövründə Eldar Mahmudovun əli ilə alınıb, xətti ilə alınıbdır, onun sifarişi ilə alınmışdı. İndi Eldar MTN dağıldı, bizim ölkədə hər hansı bir dövlət qurumu ləğv olunanda dəyişən ancaq adlar olur. Mən bunu hər zaman statuslarımda da yazıram, hər zaman da qeyd edirəm. Bizdə dəyişən adlar olur. Gedən məmuru, gələn məmur, gedən məmurun üzr istəyirəm, belə kobud deyəcəm, atasına rəhmət oxutdurur. Bizdə dəyişən adlar olur. Eldar Mahmudov getdi, yerində gəldi, Dövlət Təhlükəsizlik Xidməti yarandı və Əli Nağıyev başına keçdi. Əli Nağıyevin isə Eldar Mahmudovdan heç bir fərqi yoxdur. Bir neçə gün öncə sosial şəbəkədə Cəmil Həsənlinin qızının yayılan görüntülərini hər birimiz gördük. İndi isə məlumdur ki, biz həmin görüntülərlə bizi də şantaj edirlər. Digər həmkarımız Sevinç Sadıqovanı da şantaj edirlər ki, səsinizi çıxartmayın, sakit durun, sizin bizdə görüntülərimiz var və yaxud da siz yolla gedəndə ölə bilərsiniz və yaxud da ki, uşağınız ölə bilər, 5-ci mərtəbədən düşər, 16-cı mərtəbədən düşər. Sevinç xanımı belə şantaj edirlər, hədə qorxu gəlirlər. Və mənə də deyirlər ki, siz yoldaşınıza xəyanət eləmişsiniz, bizim əlimizdə görüntülərimiz var. Birincisi, həyat mənimdir, şəxsi həyat mənimdir, özüm bilərəm. Nə yayırsız yayın. İkincisi, elə bir fakt yoxdur, olmayıb olmayacaq da. Yoldaşından, ailəsindən xəbəri olmayan siz məmurlarsınız, sizin də həyat yoldaşlarınızdır, sizə xəyanət edənlər. Biz ləyaqətli insanlarıq və heç vaxt biz ailəmizə, həyat yoldaşımıza xəyanət etmirik. Əksinə onların hüquqlarını müdafiə edirik və sizi kimi zalimlardan, zülümkarlardan haqqımızı, hüququmuzu, eləcə də yoldaşımızın haqqını, hüququnu tələb edirik və tələb eləyəcəyik. Bizi heç nə ilə, şəxsən məni heç nə ilə susdura bilməyəcəksiniz. Və bugün Polad Aslanov həbsxanada ölümlə baş-başadır. Yolxucu xəstəliklərin tuğyan etdiyi korona necə olur? Ailəvi görüşləri ləğv edilibdir. Nə bununla bağlı rəsmi qərar da yoxdur ki, nəyə görə ailəvi görüşlər ləğv olunubdur? Heç bir rəsmi qərar yoxdur və heç bir dövlət nümayəndəsi çıxıb demir ki, nəyə görə ləğv olunub? Rəsmi qərar da yoxdur. Amma görüşü ləğv ediblər, amma bir şey diqqətinizə çatdırım ki, xəbərinizə, sizin nəzərinizə çatdırım ki, koronavirus Azərbaycan manatından qorxur, çox qorxur. Kim əgər bu inanmırsa,
Geçsin bir saylı cəza çəkmə müəssisəsinə 100 manat versin, doğması ilə görüş alacaq. Açıq görüş alacaq. 100 manat verəndə koronavirus yoxa çıxır, pandemiya yoxa çıxır və məhbusla ailəsinə açıq görüş verirlər. Amma 23 aydır mənim həyat yoldaşım həbs olunub, biz 23 aydır onu Şuşa arxasında görürük. Mən keçən dəfə xahiş elədim ki, bir dəqiqəlik mənim evladımı atası ilə görüşdürün, ayda bir dəfə görüşdü. Cəzası ciddi rejimli cəza çəkmə müəssisəsində olduğuna görə. Ciddi rejimli olduğuna görə ayda bir dəfə görüşdü. Bir dəqiqəlik evladını atası ilə görüşdürün, amma ona razı olmadılar. Niyə? Çünki mən rüşvət vermədim. Rüşvət versəydim mən bugün və həmin dəqiqə mənim evladımı da atası ilə görüşdürərdilər, hətta mənə də açıq görüş verərdilər. Mən bayaq bir məhbus ailəsindən danışıram, onun həyat yoldaşı da bir sali cəza çəkmə məhsəsindədir. Hər gün o həyat yoldaşıyla danışır, istədiyi vaxt gedir orada açıq görüşlər alır. İstədiyi vaxt, mən bunu artıq 4-cü, 5-ci bir sayı cəza çəkmə məhsəsində məhbus ailəsidir ki, mən onlarla əlaqə saxlayıram və eyni şeyləri mənə deyirlər ki, biz pul veririk, açıq görüş də alırıq, hər gün həyat yoldaşım evə zəng də vurur. Yəni necə olur ki, əgər pandemiyadırsa, bu qanundursa, hər kəsə şamil olunsun. Azərbaycan manatını koronavirus görən kimi qorxub çəkilir və məhbusa yoluxmur. Həbsxana işçiləri maskanı aşağı çəkərək mənlə söhbət edir, hər hansı bir sənədləşmə işi gedir orada sovqat qəbulunda və yaxud da ki görüşdə. Eyni zamanda keçirlər Polad Aslanovun yanına, həyat yoldaşımın yanına keçirlər. Əgər məndə hər hansı bir virus varsa, əlbəttə ki bu yoluxacaq həbsxana işçisinə və o eyni zamanda Polada və digər məhbuslara. Əgər yəni siz güya ki icra edirsiniz, güya pandemiyadan. Necə pandemiyadan qorxursunuz, çəkinirsiniz, bizə ailəvi görüş vermirsiniz, Şuşa arxasında ancaq görüş verirsiniz. Amma bugün Polad Aslanovu ölümlə burun-buruna, hepatit, spid, sonra vərəm xəstələri ilə birlikdə eyni kamerada saxlayırsınız. Necə olur ki, siz bundan saxlayırsınız, amma biz açıq görüş verə bilmirsiniz. Budumu sizin ölkənin idarə etdiyiniz, budumu sizin qurduğunuz hakimiyyət, qurduğunuz icra orqanları struktur? Polad Aslanov korrupsiyadan yazdı, rüşvətdən yazdı. Hər il ölkədən nə qədər insanlar gedir, ziyarətə zəvvarlar gedir. Həmin yazılarla neçə milyon manatın korrupsiyanın, rüşvətin qabağını aldı. Bugün ölkə başçısı mükafat olaraq Polad Aslanova dırnaqarası mükafat olaraq 16 il həbs verdi ki, get sus. İndi də sustura bilmir həbsxanada, indi xəstəliyə yoluxdurmaq istəyir ki, hər hansı bir orada hər hansı bir yoluxucu xəstəliyə yoluxsun və çıxandan sonra çox yaşamasın. Belə hadisələr az olmayıbdır. Jurnalist Mehman Hüseynovun başına gətirdilər. Cəhbəsi Gözəl Bayramlı xanımın başına gətirdilər, onun heç dərmanlarını belə vermədilər, həbsxanada gecikdirdilər, xərçəng xəstəliyinə yoluxdu, sürətləndi və xəstəliyə ağırlaşdı. Sonra isə güya əfv elədilər, azad edədilər, artıq onlara məlum idi ki, Gözəl Bayramlı çox yaşamayacaq. Ona görə də içəridə saxlamadılar, əfvə saldılar, buraxdılar, getdi Almaniyada belə malicə aldı, heç bir xeyri olmadı. Heç bir xeyri olmadı. İndi də düşüblər Polad Aslanovu yoluxdursunlar hər hansı bir xəstəliyə. Qanı azlığından əziyyət çəkir, çəkisi 42 kiloqram, 30 gün acılı aksiyası edən bir məhbusu. Hansı əsasla siz koronavirus tuğyan etdiyi bir vaxtda virusun bu qədər, ümumiyyətlə o xəstələr, o hepatit xəstəsidir, onların hamısı göndərilməlidir tubzona, müalicə məhsəsinə göndərilməlidir. Orada qanun qadağa edir ki, belə bir yoluxucu xəstəliklərin daşıyıcıları olan məhbusları orada saxlamaq olmaz. Qanunla qadağadır. Mən hara müraciət edim? Ayın 19-u ambusman aparatına müraciət etmişəm. İkinci günü müraciət etmişəm. Bugün yenə müraciət etmişəm. Qırmızı Xaç Komitəsinə müraciət etmişəm. Penitensial xidmətə məlumat vermişəm. Amerika səfirliyinin nümayəndə köməkçisinə müraciət məlumat vermişəm. Mən başqa hara müraciət edim? Bəs mən niyə səfirliyin qarşısına çıxmalıyam? Mən yenə gedim sabah səfirliyin qarşısında aksiya edim və yaxud da gedim penitensial xidmətin cəza çəkmə məhsəsinin qarşısında aksiya edim. Siz məlumat verəndə niyə insanlarla, necə deyim, insanlar danışa-danışa anlaşır birinə? Siz niyə bizi anlamaq istəmirsiniz? Biz gərək sizin anlayacağınız dildə danışaq, anlayacağınız dildə aksiyalar edək, etiraz aksiyası edək, qışqıraq, sizi təhqir edək, onda bizi başa düşəcəksiniz. Niyə mən vətəndaşı məcbur edirsiniz ki, mən çıxıb canlı yayımla sizə hər şeyi deyim? Niyə vətəndaşı məcbur edirsiniz? Niyə bizi bu həddə ölüm həddinə çatdırmısınız bizi? Nə istəyirsiniz bizdən? Pandemiya dövründə 190 manat ayırdınız, vermədiniz. Agentiniz, jurnalist, dırnaqarası jurnalistiniz yazır ki, uşağı onun əlindən almaq lazımdır, uşağın psixologiyası pozulur, uşaqla aksiya gedir. Birincisi, mən öz ölkəmin vətəndaşıyam. Buradan həmin o dırnaqarası jurnalist, J hərfini belə düzgün yaza bilməyən jurnalistə səslənirəm. Mən öz ölkəmin vətəndaşıyam. Mən başqa ölkənin vətəndaşı deyiləm ki, mənim uşağımı kimsə
ala və məni ölkədən deportasiya elə. İkincisi, bu dövlət mənim uşağımın böyüməsi üçün mənə 10 qəpik verib ki, gəlsin mənim uşağımı alsın. Hansı əsasa mənim evladım mənim əlimdən ala bilər? Hansı əsasa? Mənim evladıma o qədər psixoloji travmalar yaşadıblar ki, evladımı mən dərsə belə qoyub gələ bilmirəm. O uşağı mən məktəbə belə qoyub gələ bilmirəm. Məndən ayrılana qədər qışqırır, ağlayır, sarsıntı keçirir, nələr yaşayır. Çünki o evladı mənim əlimdən istintaq gecəsi qışqıra-qışqırda alıblar, məni istintaq aparıblar. O evlada o qədər psixoloji travmalar yaşadıblar ki, həmin uşaq bu gün məndən ayrılmır. O aksiyalara belə gedəndə mənim yanımda gedir. Niyə məni məcbur edir? Həmin o dırnaqarası jurnalistin babaları, ağaları niyə məni məcbur edir ki, mən səfirlik qarşısında aksi edim? Nəyə görə məcbur edir? Nəyə görə? Hansı əsasına? Nə eləmişik biz İlham Əliyevə? Bu xalq, bu millət nə eləyib ki, qənim kəsilib bu xalqa? Uşaq pulu vermirsiniz. Pandemiya dövründə 190 manatı vermədiniz. Heç maraqlanmısınız ki, 23 aydır mənim həyat yoldaşımı tutmusunuz. Tutaq ki, lap belə şərti olaraq deyək ki, günahkardır. Tutmusuz. Ölkə başçısı və eləcə də digər dövlət orqanları maraqlanıb ki, bu xanımın evladı, həyat yoldaşını tutmuşuq, evdə az yaşlı körpəsi var. Nə ilə dolanır? O körpəni hardan alıb dolandırır? Nə ilə dolandırır? Onun təhsili var, onun gələcəyi var, geyimi var, qidası var. Nə ilə dolandırır? Bir dəfə dövlət orqanı maraqlanıb, indi kimsə gəlib mənim evladımı mənim əlimdən ala bilər? Kimsə mənim evladımın cəsarəti yox, belə necə deyim, icazəsi belə çata bilməz ki, mənim evladıma barmaq vursun. Hansı qanunla danışırsınız siz? Qanunla danışırsınızsa niyə bu günləri 100 manata həbsxanada açıq görüşlər verilir pandemiya dövründə, amma Polad Aslanovun ailəsinə verilmir? Nəyə görə? Mən özüm ora sovqat aparıram. Bizim, mən burdan Azərbaycan xalqına, burdan mən öz millətimizə səslənirəm ki, verməyin bu rüşvəti. Bu korrupsiyanın başında duranlar günahkardır, onlar bir yana. Amma siz də bu rüşvətə qatılırsınız. Siz də həmin rüşvəti verirsiniz. Verməyin. Mən sovqat aparıram. Hələ bir dəfə də olsun. Nə dövlət təhlükəsizlik xidmətinə 13 ay sovqat aparmışam. Heç kəs, 1-3 ay sovqat aparmışam, 15 ay, heç kim deyə bilməz ki, mən 10 qəpik rüşvət vermişəm. Eləcə də Kürdaxanı istintaq tədrisxanasında görüşə də getmişəm, sovqat da aparmışam, bir dəfə də olsun mən rüşvət verməmişəm. Amma mən bir sayılı cəza çəkmə məsəsində görürəm ki, valideynlər gəlir və şəxsiyyət vəsiqəsini təqdim eləyəndə altına pul qoyub nəzarətçiyə verir ki, bizi qeyd elə, görüşə gəlmişik və yaxud da sovqat gətirmişik. Niyə verirsiniz? Nəyə görə verirsiniz? Tələb edirlər, haqqınızı tələb edin. Heç kimə rüşvət verməyin. Bu günə qədər heç kimə rüşvət verməmişəm və indən sonra da heç kəs məndən rüşvət ala bilməz. Qanunu haqqımı da sonuna qədər tələb edirəm və bundan sonra da edəcəm. Və buradan səslənirəm Ceyhun Həsənova, Pensiya Xidmətinin rəisinə, Ambusman aparatı Səbinə Əliyevaya səslənirəm. Eləcə də Dövlət Təhlükəsizlik Xidməti Əli Nağıyevə səslənirəm. Bəsdir, yığışdırın bu təzikləri. Psixoloji təziklər edirsiniz Polad Aslanova. Orada təxribat törətməyə çalışırsınız. Dövlət Təhlükəsizlik Xidmətinin birbaşa əməkdaşları gəlir. Polad Aslanovla münasibət quran məhbuslara aparır, sorğu-sual eləyir. Onlara təzik eləyir və onlar bir də Polad Aslanova yaxın gəlmirlər. Onu həbsxanada belə tədric eləyiblər. Həbsxanada belə bu insana tədric eləyiblər. Məhbuslarla əlaqəsini kəsirlər. Nə istəyirsiniz? Əli Nağıyev, niyə son qoymursunuz bu təziklərə? Həbs etmişsiniz, cinayət əməlini subuta yetirə bilmirsiniz. Həbsindən 8 gün sonra gəlmişsiniz Dövlət Təhlükəsizlik Xidmətinin rəisi olaraq. İstintaq dövrü sizin dövrünüzdə aparılıb istintaq dövrü. Nəyə görə mən vətəndaşı qəbul etmədiniz? Nəyə görə oturursunuz o kresloda? Niyə mən vətəndaşı qəbul etmədiniz? Mən sizin rəhbərliyin, sizə müraciət etdim ki, Əli Nağıyev, məni qəbul edin. Mən yoldaşımın əməli ilə bağlı cinayət əməlini mənə subut edin. Əgər subut eləsəz, birinci mən sizdən, mən yoldaşımdan imtina eləyəcəm. Niyə qəbul etmədin, Əli Nağıyev? Nə üçün oturursan o kresloda? Nəyə görə oturmusan o kresloda? Bəs ölkə başçısı demirdi ki, məmurlar xalqın xidmətçiləridir. Siz bizim xidmətçimizsiniz. Niyə qəbul eləmirsiniz vətəndaşı? Ayın 19-unda mən Ambusman aparatının rəhbərliyinə müraciət etmişəm. Səbinə Əliyevaya müraciət etmişəm ki, mənim yoldaşıma psixoloji təziklər var həbsxanada. İstəyirsiniz ki, o özünü öldürsün, özünə qəsd eləsin. Nəyə görə onun işi də işləyənlərlə, terroristlərlə bir kamerada hepatit, qit xəstələrinlə, spit xəstələrinlə birlikdə saxlayırsınız. Vərəm xəstələrlə birlikdə saxlayırsınız. 42 kilogram çəkisi olan bir məhbusu, qan azlığından əziyyət çəkən 30 gün azlıq eləyib, immuniteti aşağı düşmüşdü onun. Nəyə görə saxlanılmalıdır o xəstələrlə birlikdə? Xəstəliyə yoluxdurub sonra da çölə buraxacaqsınız ki, hə biz əff elədik, səni azad elədik. Çıxıb bir ayda yaşamayacaq, öləcək eləmi? Nəyə görə dayanmışsınız? Niyə susursunuz Səbinə Əliyeva? Haram müraciət edim? Niyə Gürcüstanda? Gürcüstanda az yaşlı bir körpəni
Necə deyim, evləndirəndə, məcbur evləndirəndə buradan durub Gürcüstana nota verə bilirsiniz. Amma ölkənizdə, öz ölkənizdə məhbusun hüquqlarını müdafiə edə bilmirsiniz. Niyə müdafiə edə bilmirsiniz? Ceyhun Həsənov, Pentestel xidmətinin rəisinə sizə səslənirəm Ceyhun Həsənov. Əgər sabahları, səhərə qədər bu təzyiqlərə son qoyulmasa, mənim yoldaşımın kamerası dəyişilməsə, mən Pentestel xidmətinin qarşısında qısa eləyəcəm. Ambusman aparatına səslənirəm. Yığış Ambusmanı buradan Ambusman aparatına səslənirəm ki, bu təzyiqlərə son qoyulsun. Mənim yoldaşımın hüquqlarını müdafiə edin və bizim təhlükəsizliyimizi təmin edin. Mənə hədələyirlər, şantaj edirlər. Güya ki mənim yoldaşım hərbi xidmətdə olanda mən İrana getmişəm, ailə qurmuşam orada neçə nəfərlə. Mənim xarici pasportum, ümumi vətəndaşlıq pasportum istintaq bitənə qədər Dövlət Təhlükəsizlik Xidmətində olub. 2019-cu ilin dekabr ayına qədər Dövlət Təhlükəsizlik Xidmətində olubdu. Baxsınlar, görsünlər mən ölkəni keçmişəm. Mən sərhədi keçmişəm, Azərbaycandan kənara addımımı qoymuşam. Mən birincisi heç kimlə, mən həyat yoldaşıma xəyanət etmərəm. Siz məmurların, siz korrupsiyanın içində batan məmurların həyat yoldaşıdır ki, ailələrinə xəyanət edirlər. Ailələrinə ləkə gətirirlər. Siz xəyanət edirsiniz. Siz ailənizə xəyanət edirsiniz. Bir fakt, bir sübut qoya bilməzsiniz. İkincisi, şəxsi həyat mənimdir, mənə aiddir və şəxsi həyatı qanunla, konstitusiya belə toxunulmaz hesab edir. Siz mənim şəxsi həyatıma toxuna bilməzsiniz. Qanun tutmusunuz. Fakt tələb edirəm sizdən. Siz məni nə iləsə qorxudub, çəkindirib, sustura bilməyəcəksiniz. O zaman sustura bilərsiniz ki, əlinizdə faktla gələsiniz ki, sənin yoldaşımın cinayət əməlini tapmışıq, bu da sübutdur. Bu da faktdır. Çöldə yazdırır dırnaqarası jurnalistlərinə ki, Gülmürənin hardan son vaxtlar nə qədər pul aldığını yayarıq. Yaymayan alçaqdır, yaymayan əclafdır, yayın hardan pul aldığını. Nefti sovrurlar. Ölkənin milyonlarını xaricə sovrur, afşor hesablara yığmışsınız, daşımışsınız. Hardan alır Gülmürə? Nefti satır bəlkə, bəlkə qazı satır, bəlkə korrupsiya ilə məşğuldur. Hardan alır? Anası xadiməçilik eləyib, evladına pul aparır, evladına sovqat aparır. Budur mənim xaricdən aldığım. Hardan almışam mən pulları? Yayın da niyə yaya bilmirsiniz? Niyə yaza bilmirsiniz? Tələb edirəm sizdən açıq yayın. Heç nədən çəkinirsiniz? Nədən qorxursunuz? Biri çıxır deyir Gülmürəni məhkəməyə verəcəm. Verməyən alçaqdır. Sənin skrin, sənin yazdıqların, sənin yazdığın təhqirləri mən skrin eləyib saxlamışam. Nəyinə verəcəksən məni məhkəməyə? Sən mənim yoldaşımın həbsxana məhkəmədə üzünə durmusan. Əleyhinə ifadə vermisən heç bir fakt sübut olmadan. Mən səni verəcəm xüsusi ittiham qaydasında məhkəməyə. Mən səni verəcəm və səndən fakt tələb eləyəcəm. Yalancı şahidlik eləmisən sən məhkəmədə. Heç bir fakt olmadan yalancı şahidlik eləmisən. Sən cinayət daşıyırsan. Mən heç bir cinayəti, heç bir qanunu pozmamışam. Bugünə qədər kimsə deyə bilməz ki, mən statusumda kimisə təhqir etmişəm, kimisə söyüş yazmışam. Amma mənə bütün günü biri yazır, status paylaşır ermənilərlə, erməni jurnalistlərlə, şəkil çəkdirən dırnaqarası jurnalist. Ermənilərlə şəkil çəkdirib paylaşan jurnalist yazır, yazır ki, Gülmürənin hardan son vaxtlar nə qədər sənin cəsarətin çatmadı Gülmürədən gəlib çəkdiyib, çəkib apardığın videonu paylaşmağa, yerləşdirməyə, əməkdaşlıq elədiyin kanala yerləşdirməyə cəsarətin çatmadı. Mən səndən tələb etdim, niyə yerləşdirmədin? Dedin, sənin təhlükəsizliyin üçün yerləşdirmirəm. Fərid İsmailov. Dedin sənin təhlükəsizliyin üçün yerləşdirmirəm. Narahatam ki sənə bir şey edələr. Dedim mən sizə verdiyim müsahibəni canlı yayımda danışıram, öz postumda paylaşıram. Narahat olmayın. Mən sizə icazə verirəm ki paylaşım. Dediniz yaxşı paylaşaram. Aradan 3 gün keçdi. Dediniz yox paylaşa bilmirəm. Sizin yoldaşınızla bağlı sənədli film hazırlayacağam. Onda həmin hissələri yerləşdirəcəm ola. Dedim siz mənim yoldaşımla bağlı yaxşı sənədli film hazırlayacaqsınız yerləşdir. İndi nə istəyirsən çıxıb ağzına gələni yazmısan statusunda. Nə istəyirsən özündə əhatəndə olan trolları, agentləri tökmüsən altına. Mən məhkəmə prosesinin açıq keçirilməsini tələb etdim. Və bunu faktla sübut etdim ki, biz açıq keçirilməsini tələb edirik. Mən apellyasiya məhkəməsində özümün telefonumla canlı yayım açdım və hakimlə, məhkəmə işçilərlə sonuna qədər mübarizə apardım ki, məhkəmə qapılarını açın. Əgər içəri icazə vermirsinizsə, çölə monitor qoşun, məhkəmə prosesləri canlı yayımlansın və mənim yoldaşımın cinayət əməlini mənə və eyni zamanda bütün Azərbaycan xalqına, dünyaya və ictimaiyyətə sübut edin ki, Polad Aslanov günahkardır və qanunla nəzərdə tutan cəzanı verin ona. Niyə aça bilmədiniz o qapıları? Niyə məhkəmə prosesinə açıq keçirilən məhkəmə prosesinə jurnalistləri buraxmırdınız? DTX əməkdaşlarını buraxırdınız. Nəyə görə? Nəyə görə vəkilin verdiyi vəsadətlər heç bir fakt, sübut, heç bir
əsas gətirilmədən rədd olunurdu. Hakim çıxıb deyir ki, mən hal-hazırda bunu təmin edə bilmərəm. Nəyə görə 4 vəsaitədə 3 dəqiqə ərzində baxılıb hakim deyir ki, mən təmin edə bilmərəm. Niyə edə bilməzsən? Nəyə görə edə bilməzsən? Çünki sən hakim deyilsən, nökərsən, sifarişi icra edirsən. Çünki sən Dövlət Təhlükəsizlik Xidmətinin birbaşa sifarişinə icra edirsən. İlham Əliyevin birbaşa nökərisən, onun sifarişinə icra edirsən. Həsən Əhmədov deyir ki, mən icra hal-hazırda bu vəsadətləri təmin edə bilmərəm. Və məhkəmə prosesi gedir. Hər kəsə məlumdur ki, prosesdə sədr ortada əyləşir. Yanındakı hakimə deyir ki, sən dövlət ittihamçısına deyirsən ki, təmin olunmur vəsadət və qərar qüvvədə saxlanılır. Mən bunu özüm eşidirəm. Özüm eşidirəm. Orada dövlət ittihamçısı bilmirdi hansı nə deyəcək, nə hökm hakimdən nəyi xahiş edəcək. Həsən Əhmədov yanındakı hakimə deyir ki, dövlət ittihamçısına deyən ki, qərar qüvvədə saxlanılır, təmin olunmur. Və hakim dövlət ittihamçısı çıxıb danışır ki, qərar çoxsaylı faktlara, sübutlara əsaslanaraq qərar təmin hökm qanunun qərar qüvvədə saxlanılır və təmin olunmur. Belə məhkəmə prosesi keçirilir. Niyə açmırsınız? Niyə kameraları insanların evinə yerləşdirə bilirsiniz? Yataq otağına yerləşdirə bilirsiniz? Hər hansı bir şəxsi həyata müdaxilə edə bilirsiniz? Niyə o kameraları biz vətəndaşların soyuducusuna yerləşdirə bilmirsiniz? Niyə açıq məhkəmə proseslərini, prosesi açıq elan edib məhkəmə proseslərinə yerləşdirə bilmirsiniz həmin kameralar? Halbuki var kameralar, amma o kameralar qeyd edilmir, yazılmır, açılmır, işlədilmir həmin kameralar. Nəyə görə? Çünki sizin özünüz də bilirsiniz ki, məhkəmə prosesi saxtadır. Şahidə vəkil sual verir. Hakim şahidi susturub yerinə cavab verir. Hakim vəkilə deyir, şahidi susturub yerinə cavab verir. Belə məhkəmə prosesi olur. Belə məhkəmə biabırçılıq idi. Amerika ABŞ Dövlət Departamentinin insan hüquqlarının vəziyyəti ilə bağlı, Azərbaycanla bağlı verdiyi bəyanat biabırçılıq idi. Bir sosial şəbəkədə bir şəxsin yazdığı statusa görə çağrılır polis bölməsinə, deyilir ki, sənin bankda kreditin var, onu qaldıraraq, bunu eləyərik, onu eləyərik. Hamısı ABŞ Dövlət Departamentinin ovcundadır. Hamısı onların bütün məlumatlar gedibdir. Çox sağ olsun, təşəkkür edirəm o məlumatları buradan dəqiq, qərəzsiz ötürən hüquq müdafiəçilərinə. Buradan təşəkkür edirəm ki, onların verdiyi məlumatlar əsasında istinad olunub onlara. Eləcə də Rüfət Səfərov müdafiə xəttinə təşəkkür edirəm buradan. Hər kəsə məlumdur, hər kəsə məlumdur sizin İlham Əliyev idarəçiliyiniz, ölkəni necə idarə edirsiniz, insanların haqlarını, hüquqlarını necə pozursunuz, necə insanları şərləyib həbs edirsiniz, hər bir kəsə məlumdur. Mən əfvlə bağlı siyahıya baxıram, hamısı ağır cinayətlərdə ittiham edilən olunanlar idi. Hamısı ağır cinayətlərdə biri çıxır deyir ki, cinayət sahibi nəyə görə tutulmuşam, qeyrət üstündə tutulmuşam, bacım əxlaqsızlıq edirdi, ona görə tutulmuşam, tutulmuşdum, məni əfv elədilər. Hamısı ağır cinayətlərdə ittiham olunan şəxslər idi, hamısından da rüşvət almışdılar, hamısından da pul almışdılar. Bir aya 1000 manat dəstək qoyublar, bir aya 1000 manatı ver, əfv salım sənə. Bir ay, həbs müddətinə bir ay qalmışam 1000 manat, 500 manat. Bu hər kəsə məlumdur, hər kəsə. Siyasi məhbuslarla bağlı isə vəziyyət daha bir abırçılıq idi. Həbs müddətinin bitməsinə 2 ay, 3 ay, 60 gün, 59 gün qalan siyasi məhbusları azad edir. Güya ki, humanistlik göstərib əfvə salır. Belə əfviniz olmaz olsun, bizə lazım deyil belə əf. Əfviniz başınıza dəysin sizin ki, indiyə qədər salmışsınız gəncliyini, hər bir şeyini, təhsilini, hər bir şeyini əlindən almışsınız. Həbs müddətinə 30 gün, 20 gün qalmış. Şəxsən, mən buradan çox üzr istəyirəm, onların haqqına girməyim. Bəlkə də mən də onlar kimi addım atardım. Amma mən dəstəkləyərdim ki, onlar sonuna qədər qalsınlar, o həbs müddətini çəksinlər, 30 gün, 20 gün çəksinlər və sonuna qədər mübarizələrini aparsınlar, çıxsınlar orada. İndi isə bunlar həbsxanada belə təzyiq edirlər. Həbsxanada belə rahat yaşamağa imkan vermirlər. Gəl xəstəliyə yoluxdururlar, orada məhbusların əlindən təzyiq edirlər, kitab oxumağa imkan vermirlər. Qəzet göndəririk, qəzeti, həbsxanaya girən qəzetləri belə əlinə vermirlər. Məktub yazırsan, onu keçirmirlər. Hər hansı bir məhkəmə ilə bağlı hər hansı bir qərar olur, nə olur, onu belə icazə vermirlər. Özü məhkəmə üçün çıxışa hazırlaşır, onu əlindən alırlar. ABŞ prezidenti Joe Biden-ə məktub yazmışdı, onu əlindən alırlar. Biz apellyasiya şikayətindən apellyasiya qərarından artıq kassasiya şikayəti vermişik. Kassasiya şikayəti vermişik və bu
Həbs qanunsuz həbs birbaşa Avropa məhkəməsinə gedəcək. Avropa məhkəməsinə daşıyacaq bu biz bu qanunsuz həbsi. Elə bilməyin ki, siz ali məhkəməni uzatmaqla, nəyisə biraz uzatmaqla vaxt qazanacaqsınız. Olsun. Onsuz da bu xalqa elədiyiniz zülmün həddi hüdudu yoxdur. Sayı hesabı yoxdur. Bu da keçəcək. Bu da keçəcək. Amma siz bu hakimiyyətinizi İlham Əliyev zalımlığınızla, zalımlığınızla, zülümlüyünüzlə çox uzada bilməyəcəksiniz. Bilməyəcəksiniz. Mən burada məhbus ailələrinə səslənirəm. Həbsxanaya gedəndə rüşvət verməyin. Korrupsiyayı, onlar korrupsiyayla məşğuldur. Siz bari bunu eləməyin. Siz bu ədalətsizliyə qarşı çıxın. Siz ailənizin haqqını, hüququnu müdafiə edin. Müdafiə edin ailənizin haqqını, hüququnu. Niyə haram verirsiniz? Niyə onlara zülümlə, əziyyətlə, min bir əzab əziyyətlə qazandığınız pulu, alın tərindən halal ruzi qazanırsınız, onu isə aparıb haramlamış o məmurlara yedizdirirsiniz. Nəyə görə utansın o məmurlar? Fikrət Məmmədova çatır. Hər bir bütün korrupsiyanın başında həbsxana ilə bağlı Fikrət Məmmədova. Biraz Emin Həsənov alır, biraz həbsxana rəisləri alır, biraz axırda gedir Fikrət Məmmədova çatır, o da birbaşa aparır prezident administrasiyasına. Haramınız olsun, haram xoşunuz olsun. Heç biriniz onu yeyə bilməyəsiniz. Hamınız qan qusacaqsınız. Hamınız qan qusacaqsınız bu xalqın zülümlə qazandığı çörəyi. Demək həbsxanada məhbus öz paltarını çarpayısının yanına qoya bilməz. Çünki qarsız alacaqlar, təzyiq olunacaq. Niyə? Çünki məhbus orada şkaf almalıdır. Paltar qoymaq üçün hər hansı bir qardrov almalıdır. Onu pulla, 50 manat onun qiymətidir. Onu pulla soyducuya, yoxdur soyducu, məhbuslara soyducu vermir. Hər hansı bir məhbuslar yığılır, ya çöldən almalıdır, ya da soyducuya hər hansı bir ərzaq qoymaq üçün pul verməlidirlər. 30 manat, 20 manat, 25 manat odur, 15 manat kommunal, hamam otağı 1 manat, hamama getmək üçün 1 manat. Telefona çıxıb vızıb atmaq üçün bir hər bir şey korrupsiyadır içəridə. Hər bir şey rüşvət içəridə. Çörəyi belə bu məhbuslara düzgün verilmir. Bu məhbuslara insan kimi, adam kimi çörək vermirsiniz ki, o məhbuslar ailədən gələn o sovqatı heç olmasa o çörəklə batırıb belə yeyə bilsin. Onu belə çox görürsünüz. Sizin burnunuzdan gəlsin onlar. Bu xalqın haqqı, hüququnu tapdalayırsınız. Bu xalqa zülm edirsiniz. Hamısı burnunuzdan gələcək. Hamısı sizin burnunuzdan gələcək. Necə bugün bir neçə gün öncə Rövnə Qabdullayevin qohumunu vurdular, başından vurdular, yiyə bilmədilər. Heç biriniz yiyə bilməyəcəksiniz. Bugün Ramiz Mehdiyev danışanda bu dövlətə onu qədər yaltaqlanan, onu qədər, necə deyim, bu dövlətin qulbeçəsi Ramiz Mehdiyev bugün danışa bilmir. O yığdığı pullar belə onun o sirkələnən o para rəlini belə xilas eləyə bilmir. Bugün o Əli Həsənovdan, necə deyim, canfəşanlıq eləyib, nökərçilik eləyirdi, Əli Həsənovu bir qələmdə sildilər, artdılar. Hər biriniz bu məmurlar, o canfəşanlıq edib İlham Əliyevə yaltaqlanan məmurlar, çıxıb uşaq pulu verilməsin deyən o real partiyası. Hər biriniz yaşayacaqsınız. Bizim çəkdiyimiz zülümləri yaşayacaqsınız. Mənim evladıma uşaq pulu vermirsiniz. Nə ilə dolandırım mən evladımı? Mən özüm işləmirəm. Mən evladımı nə ilə dolandırmalıyam? Həyat yoldaşım da həbs olub. Hardan alım dolandırım? Oğurluq eləyim, adam başı kəsim, insan vurum qətlə yetirim. Hardan alım mən? Nə ilə dolanım mən? Sosial yardım vermirsiniz. Pandemiya dövrü 190 manatı vermədiniz. Mən hardan alım evladımı saxlamaq üçün? Nə ilə verim mən o kommunalı? Suyun qiymətini qaldırmışsınız. Nə ilə verim? Hardan alıb verməliyəm? Nə ilə verməliyəm bunları? Oğurluq edim gedim. Cinayət törədim gedim. Kiminsə dükanından oğurluq edim gətirim evladıma ərzaq alım. Nə isə ərzaq verim. Nə ilə eləyim? Niyə düşünmür ölkə başçısı? Niyə Səbinə Əliyeva biz məhbus ailələrinin hüquqlarını müdafiə etmir? Nəyə görə? Maraqlanmır ki, 23 aydır Gülmürə xanım, sən evladını nə ilə dolandırırsan, sənin həyat yoldaşın həbsdədir. Şərt olaraq deyirəm, tutaq ki, cinayət törədib. Tutaq ki, mən yox, digər məhbus ailəsidir, yoldaşı cinayət törədib, maşınla adam vurub tutulubdur. Bəs heç maraqlanıb ki, bu məhbus ailələri evladlarını nə ilə saxlayır? Həbsxanaya nə ilə gedir? Mən nə qədər dərman aparmışam o həbsxanaya bir ayın içində? Nə qədər dərman aparmışam? Hardan alıb eləyəməliyəm mən bunu? Çıxır deyirlər ki, Gülmürənin ayın sonu Fərid İsmayılov yazır ki, bu ay hardan nə qədər pul alıb? Elə yazmayın, yaz ki, Gülmürə hardan pul alır, danlılarla yaz da, ünvanlı yaz da, duxun çatırsa, cəsarətin çatırsa, elə cəsarətlisənsə, ad çək, ünvan çək, qeydlər elə ki, hardan almışam. Sənin əməkdaşlıq etdiyin kanalın rəhbərliyi belə mənə zəng vurub deyib ki, bacı, xahiş edirəm, biz sənə dəstək olmaq istəyirik, biz sənə köməklik göstərmək istəyirik, xahiş edirik, qəbul et, demişəm, çox sağ olun, təşəkkür edirəm, istəmirəm.
Sənin həmin Fərid İsmailov əməkdaşlıq etdiyin saytın rəhbərliyinə mənə Polad Aslanov hələ həbs olanda zəng gəlib. Amma mən qəbul etməmişəm ki, çox sağ olun, təşəkkür edirəm. Mən sizi tanımıram, sizdən də hər hansı bir kömək götürə bilmərəm. Hardan almışam mən pulu? Anası xadiməçilik eləyir, onun anası 3 yaşından atasız evlat böyüdü. Polad Aslanovun atası 3 yaşından həkim, ürək tutmasından dünyasını dəyişib. 3 yaşından Polad Aslanov yetim qalıb, atasız qalıb. Onun anası xadiməçiliklə, min bir əzabla, çörək bişirməklə, lavaş bişirməklə evladını böyüdübdü. İndi də yenə xadiməçilik eləyib evlat saxlayır. Evlat böyüdür, həbsxana qapılarında qalıb, həbsxana yollarında qalıbdı. Bir nəfər gəlib deyir ki, dövlət orqanlarından nə ilə aparırsınız o həbsxanaya o sovqatı? Sizin verdiyiniz həbsxanadakı sovqatlar yararsızdır. Məhbuslar yeyir, boşqabın qırağında bir ovuc, necə deyim, bir evi tikmək üçün bir qırağının xımı çıxır oradan. Daşı çıxır, kubiki çıxır belə deyək, köbut deyim. Çünki verdiyiniz qidaların hamısı yararsızdır. Hamısı gedir satlığa. Çöldə 50 qəpiklik olan çörəyi 1 manat 50 qəpik həbsxanada verirsiniz. 2 manat olan siqareti 4 manata verirsiniz. İndi də hal-hazırda Polad Aslanova psixoloji təzyiqləri var orada. Psixoloji təzyiqdən başqa xəstələrlə birlikdə, yoluxucu xəstələrlə birlikdə saxlanılır. Müraciət edirəm dəfələrlə, Qırmızı Xaça da müraciət etmişəm, Ombudsmana da müraciət etmişəm və bu problem həll olunmur. Eybi yox, həll olunmursa, bugündən belə hər hansı bir dövlət orqanı, buradan Dövlət Təhlükəsizlik Xidmətinə səslənirəm, eləcə də digər dövlət orqanlarına səslənirəm, onların trollarına səslənirəm, dırnaqarası jurnalist, agent jurnalistlərinə səslənirəm ki, mənə kimsə deyəndə ki, niyə gedib səfirlik qarşısına çıxırsam, bugün çıxırmışam canlı yayıma, bu həbsxanadakı o qanunsuzluğa son qoyulsun. Qanunsuzluğa son qoyulsun, qoyulmasa mən də aksiyalara başlayacağım. Mənə pandemiyanı filan bahanə gətirməyin. Pandemiya, ən böyük pandemiya hal-hazırda mənim yoldaşımın saxlanıldığı bir sari cəza çəkmə məhsəsindəki kameradır ki. Necə yəni çöldə pandemiyayla mübarizə güy aparırsınız, dırnaq arası mübarizə. İçəridə mənim yoldaşım yoluxucu xəstəliklərlə burun-buruna yatır. Necə olur bu? Necə olur? Eyni otağın nəfəsini alır, vərəm xəstəsindən. Halbuki vərəm xəstəsindən öksürəndə, asqıranda neçə, ən azı 1 metr məsafədə kənarda durmalısın. Amma eyni ki, otağı bölüşürlər onlar, eyni otaqda saxlanılırlar onlar. Bu hansı onlar ümumiyyətlə həbsxanada saxlanıla bilməzlər, məhbuslar içərisində buraxıla bilməzlər, onlar tubzona göndərilməlidir. Kütləvi sürətdə orada vərəm yayıla bilər, hepatit yayıla bilər, qids yayıla bilər, spit yayıla bilər. Bu nədir, bu nə öz başınalıqdır salmışsınız? Vətəndaş da çıxıb danışanda deyir ki, vətəndaş gedir, niyə səfirliyin qarşısında aksiya eləmişsiniz? Mənə söz göndərirlər ki, getdiniz aksiya elədiniz Amerika səfirliyin qarşısında, Amerika sizə nə verdi? Amerika bizə 2 gün öncə verdiyini hər kəs gördü. Amerika 2 gün öncə bizə nə verdiyini hər kəs gördü. Gördünüz nə verdi? Sizin ölkədə, Azərbaycanda sizin hakimiyyətin idarə etdiyi idarəçiliyi qoydu ortaya ki, necə idarəçiliyinə məşğulsuz, necə qanunsuz həbslərlə məşğulsuz, necə korrupsiya ilə, rüşvətlə məşğulsuz. Hamısını 2 gün öncə Amerika sizin ovcunuza qoydu. Və bu belə də davam eləməyəcək. Və mən buradan ABŞ səfirliyinin Azərbaycandakı nümayəndəliyinə səslənirəm. Və eləcə də Amerika prezidentinə buradan məktub da yazıb göndərəcəm ki, mən çox xahiş edirəm bir məhbus ailəsi kimi, bir jurnalist ailəsi kimi buradan xahiş edirəm ki, bəyanatlar üzərində qalmasın, kağız üzərində qalmasın və artıq bunlara bu keçmir. Sanksiyalar tətbiq olunsun və sanksiyalara başlanılsın və onların bir sanksiyası bəsdir ki, İlham Əliyev geri çəkilsin. Bu qanunsuz həbslərə də son qoyulsun. Və buradan da hər kəsə səslənirəm, hüququ, haqqı tapdalan hər kəsə səslənirəm ki, susmayın. Sustuqca hər birinizin qapısı döyüləcək, hər birinizin döyülməyəcəyi, qapısı sındırılıb giriləcək içəri. Necə yasamalda girdilər, eləcə də giriləcəkdir. Susmayın və sivil qaydada edirik bizi aksiyalarımızı, dinç qaydada edirik, heç bir qanunu pozmuruq. Və bunu bizə konstitusiya icazə verir. Konstitusiya bizə icazə verir ki, siz sivil qaydada toplaşmaq azadlığı var. Biz sivil qaydada heç bir qanunu pozmadan öz hüququmuzu, haqqımızı tələb edirik. Və mən buradan bir daha aidiyyəti üzrə dövlət orqanlarına səslənirəm ki, Polad Aslanova qarşı olan bu psixoloji təzyiqlərə son qoyulacaq. Onun kamerası bugündən dərhal dəyişdirilməlidir və siz bunu etməkdə borçlusuz. Ona eyni zamanda bizə, çünki dustağın da hüquqları var, dustağın da saxlanmasıyla bağlı onun hüquqları var. Onun saxlanma şəraiti bərbat gündədir, yolxucu xəstələrlə birlikdə saxlanır və eyni zamanda o ürək damar xəstəsidir. Risk qrupuna daxil olan xəstədir.
O risk qrupuna daxil olan xəstədir. Özünüz də bilirsiniz ki, mən ona nə qədər vitaminlər alıb aparmışam, balıq yağı almışam. Keçən dəfə nə qədər onu tədrisxanada saxlanılıb, bu insan qapalı məkanda saxlanılıb. Artıq onun sümüklərində belə problem var. Mən keçən dəfə ona D vitamini belə alıb aparmışam. Nə qədər olar? Hər bir şey ailədən gedir. Heç olmasa orada imkan verin ki, bu məhbus rahat o verdiyiniz cəzanı, o müddəti belə çəksin də insafınız olsun. Bizə erməni lazım deyil. Bizə bir daha gördük ki, siz ermənidən betərsiniz. Tərtər soyqırımını bizə yaşadanlar ermənidən betərdilər. Erməni belə bunu bizə etməmişdi. Amma Tərtər soyqırımında siz bunu biz vətəndaşlara etdiniz. Hər birinizdən mən sonuna qədər yoldaşımın və özümün hüquqlarımı tələb eləyəcəm və buradan Emin Həsənova səslənirəm. O dırnaqarası mənim yoldaşımın üzərinə saldığım o dırnaqarası məhbuslarımı yığışdır. Və mən bir dəqiq bilirəm ki, planlı şəkildə bilirəm ki, bunların hamısı sizin, birbaşa sizin, necə deyim, sifarişinizlə olur və siz də Dövlət Təhlükəsizlik Xidmətinin, onlar da İlham Əliyevin sifarişini icra edir. Zəncirvaridir bu məsələlər. Və başda İlham Əliyevdir bu məsələ. Bu rejim getməlidir və bu sistem kökündən xarabdır. Xarabdır. Mənim yoldaşımın başına bir iş gəlsə, qatili İlham Əliyevdir. Özü də bunu deyib və mən ailəsi olaraq da bunu deyirəm. Hər hansı bir xəstəliyə yoluxdurulsa, onun heç bir xəstəliyi, ürək damar xəstəsidir, başqa heç bir problemi yox idi. Onun qan azlığından əziyyət çəkirdi. Yəni, heç bir virus, hər hansı bir hepatit, vərəm, hər hansı bir spid, onda heç bir xəstəliyi yoxdur. Bunu özünüz də çox gözəl bilirsiniz. Mənim yoldaşımın başına hər hansı bir hadisə gəlirsə, xoşa gəlməz hadisə gəlirsə, birbaşa ölkə rəhbəri məsuliyyət daşıyır, məsuliyyəti İlham Əliyevin boynundadır və yoldaşımın başına bir iş gəlsə, qatili İlham Əliyevdir. Və buradan bir daha aidiyyatı qurumlara səslənirəm ki, bu təzyiqlərə son qoyulsun. Əks halda mən sizin anlayacağınız dildə danışacağam. Artıq rəsmi müraciətlər də etmişəm, e-mail adreslərinizə göndərmişəm, Ombudsman aparatından da təsdiq edirlər ki, bəli, bizim adresimizə gəlib sizin məktubunuz. Buradan etmişəm, sosial şəbəkə üzərindən də edirəm və bir daha deyirəm, bu təzyiqlərə son qoyulacaq, Polad Aslanovun kamerası dəyişdiriləcək və onu özünüz kimi terroristlərlə, özünüz kimi cinayətkarlarla birlikdə saxlamışsınız ki, Vəhabi də hər hansı bir söz atacaq, Polad Aslanovun əqidəsindən uyğun gəlmir, Polad Aslanov mübarizə aparacaq, orada alınmayacaq bu məsələlər. Və o orada mübahisə düşəcək. Özünüz qəsdən bu təxribatı törədirsiniz ona qarşı. Qəsdən etmişsiniz bu təxribatı. Və buna Emin Həsənov son verəcəksən. Əks təqdirdə keçən dəfəki aksiyam sizə yalan olacaq. Keçən dəfə aksiyamdan betər aksiya eləyəcəm. Və mən sizi biabır eləyəcəm bu ölkədə. Sizi kimi, necə deyim, bu məhbus ailələrinin 100 manatına, 50 manatına, 20 manatına möhtac olan sizi kimi məmuru biabır eləyəcəm bu ölkədə. Mənim siz başqa məhbus ailəsinlə və yaxud da ki, kimlənsə, mən hicablıyam, bundan fəxr eləyirəm və mənə hicabım, siz mənə deyirsiniz, din hicablısan, niyə belə eləyirsən filan. Mən hicabımla fəxr eləyirəm və mənim hicabım mənə deyir ki, səni kimi zalim qarşısında, sizi kimi zalim qarşısında, sizi kimi yezidlər qarşısında susmuyum, özümün və yoldaşımın hüququnu müdafiə edim. Edəcəm və nə qədər ki, canımda can var, edəcəm. Nə qədər ki, siz məni öldürməmişsiniz, qətl eləməmişsiniz, edəcəm. Və bu təzyiqlərə son qoyulacaq və mənim yoldaşımın kamerası dəyişdiriləcək. Əks təqdirdə sabahları siz nələr olacaq, onu siz bilmirsiniz. Sağ olun.